Səyyar Asan Qatar iyulun 1-dən Lənkəran dəmir yol stansiyasında vətəndaşlara xidmət göstərir. Ümumilikdə Lənkəranda səyyar xidmət 19 dəfə gerçəkləşib. 16 dəfə səyyar asan xidmət avtobusları vasitəsilə 76 minə yaxın, 3 dəfə isə asan qatar vasitəsilə 14 minə yaxın vətəndaş müraciəti daxil olub. Səyyar şəkildə göstərilən xidmətlər Azərbaycan Respublikasının Ədliyyə Nazirliyi, Daxili İşlər Nazirliyi, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondu, İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri Dövlət Xidmət tərəfindən təqdim olunur. Hazırda Lənkəran şəhərində fəaliyyət göstərən səyyar asan qatarın növbəti dayanacağı Astara rayonu olacaq. 2013-cü ildən həyata keçirilən səyyar asan xidmət vasitəsilə ümumilikdə 2 milyon 400 minə yaxın, 2021-ci il ərzində isə 103 minə yaxın vətəndaş müraciəti daxil olub. İyulun 1-dən səyyar asan qatar Lənkəran şəhərindədir və burada vətəndaşlarımıza xidmət göstərir. Ümumilikdə bugünə kimi biz 16 dəfə səyyar asan xidmət avtobusları vasitəsilə, 3 dəfə isə səyyar asan qatar vasitəsilə Lənkəranda vətəndaşlarımıza xidmət göstərmişik. Asan qatarın növbəti ünvanı Lənkərandan sonra Astara rayonu olacaq. Və eyni zamanda onu da bildirmək istəyirəm ki, artıq Lənkəranda asan xidmət mərkəzi inşa olunur ki, yeni açılacaq mərkəzlərimizdən biri məhz burada olacaq və Lənkəranda yaşayan vətəndaşlarımız, qonşu rayonun sakinləri məhz Lənkəran asan xidmət mərkəzinə müraciət edərək bu xidmətlərdən yararlana biləcəklər. Xatırladaq ki, asan xidmət mərkəzlərinin olmadığı regionlardakı əhaliyə xidmətlərin çatdırılması və onların mərkəzlərə gəlmədən xidmətlərdən yararlanması üçün xüsusi təchiz edilən 10 xüsusi avtobus və asan qatar səyyar formada əhaliyə xidmət göstərir. Əsas məqsədlər dövlət xidmətlərinin vətəndaşlara daha rahat, yeni və innovativ üsullarla təqdim edilməsi, vətəndaşlar üçün əlçatanlığın təmin edilməsi və vətəndaş məmnunluğuna nail olunmasıdır.